Ha? Sakin. Aləmi qatıb bir-birinə ki, güya nava atırdı bu. Saxsağan kimi nə qıqıldayırsınız? Nə var, nə baş verir, nə olub orada? Bizim yerimizdir. Təəssüf ki, deməyə söz də tükənib. Müqəddəs Yakas da daha sağdır. Stop! Stop. Bir də başdan. Köynə əynimdə tökülür bu saat. Salam. Nə gözəl məclis. Necəsən? İndi tülkü qardaşın da gələcək. Bura bax, Məci. Sənə demişəm axı. Bəsdir, lan. Axırıncı dəfə xəbərdarlıq edəm. Zarafat eləyəm. Bir dəfə əsadaşdan özündən 200. Zarafat zarafat eləmişsən. Bəsdir. Ha, bu da mən. Salam, gözəl qızlar, oğlanlar. Aa, salam, tülkü lələ. Gəl, gəl. Bəs məstan pişiyanı? Hə, indi gələr, darıxma. Maşın ayağının altındadır. Harada olsa özünü yetirər. İşləri necədir, oğul? Pis deyil. Amma nəsə oğlum bugün yaman acıqlıdır. Kim gəldi, qapır. Məcid, elə demə, o qızıl oğlandı. Əlləri də qızıldı. Televizorumuz xarab olmuşdu, usta çağırdı, düzəldə bilmədi. Eldar düzəltdi. Çox tərifliyirsən, elçiliyə sadə gəlmişim əgər. Onunsa elçiliyə gedəsə adamı var, düz demirəm, sevir. Qutaracaqsan kərənləməyə, yox. Feyzullah dayı, sizə bir şey demək istəyirəm. Sevil xanımın sənə sözü var, amma deməyə utanır. Böy, niyə utanır ki, mən məyər özgəyəm, qızım? Arvat, hazırlaş. Dante'nin yubileyinə gedirik. Hara? Dante'nin yubileyinə. Heç bilirsən Dante kimdir? Böyük İtalyan şairidir. Mənim orada nə işim var? Bəs deyirdim məni teatra, konserta apar. Yubiley bilirsən nə olan şeydir? Təntənə, bayram, konsert də olacaq. Hələm-mələm adama bilet vermirlər. Nə əcəb səni yada salıblar. Nə baş verib görürsən? Bizim küçəmizə də bayram gəldi. Axı, necə olsa da, mən uzun illərdir səhnədə işləyirəm. Adımı yazıblar. Məxsusi. Ceyin, mənim qara kostyumu ütülə. Arvad, bozbaşı burnuma gəlmir. Bozbaş. Bozbaş. Yox bir, cücə plov. O deyə, dünəndən dolma qalıb, qızdır ye. Hı? Dolma lap, yaxşı. Hə.
Bozbaşa. Könlünə bozbaş düşüb. Adam yorğanına görə ayağını uzadar. Nə olub sənə? Qoy zəhrimarımızı yeydi. Yeydi, ye. Mən səhərdən axşamacan eşək kimi işləyirəm. O isə özgə arvadı üçün vedrə daşıyır. Mədəni olub mənim üçün. Belədir də. Amma ərə gedir, ağ günə çıxır. Ağ günə çıxır, xoşbəxt olur. Axı, nə olub yenə? Nə olacaq? O deyə ana xanım gəlmişdi. Ərindən, dolanışığından danışır. Adam yanır, yaxılır. Topal Səftərin qızı elə dolansın, Həsən bəyin qızı belə. Ay, arvad. Özün aşıq olmuşdun da. Özün mənə qoşulub qaçmadın. Kəşk kimsin idi, sənə qoşulub qaçan gün. Kül mənim gicə ağlıma. Uşaq idim da. Nə qanırdım? Gəldin kəndə teatr çıxartdı, mənim də gözüm tutuldu. O papirosundan ver görüm Erkilo. Ha, sen ki çeken değilsin. Herden çekilir. Doğru da. Al. Bağışla beni. Burada ayıp bir şey yoktu ki. Elbette yok. Bu üslubun çılpaklığıdır. Işığı yakına getir. Qəsdən müxtəlif dövrlərin gerçəkliyini qarışdırmış. İndi öyrənərik. Antigonanı qoymaq istəyirsən? Bura bax, yalçın. O məndən soruşur ki, qırmızı əllər nə deməkdir? Bu nədir, xərçəng ayaqlarıdır? Yox, bu antik kahin və məlumat avtomatıdır. O hara gedir? Zəng eləmə. Məlumat avtomatını kahin kimi vermək maraqlıdır. Ədalətsiz, cansız bir yozumun timsalıdır. Taleyin soyuq, mexanikləşdirilmiş hökmü. Predmetləşdirilmiş metaforadır. Sirli cazibədir. O hər şeyi özünə çəkir. Faktları avtomat xəbərçi kimi əvvəlcədən söyləyir. Sizcə bu maqnitdir? Bəlkə aerodroma nəzarətdir? Nəzarət? Aerodroma? Fotoelementlə? Bəli. Gözləyirdiniz ki, zəng çalacaq ya yox? Doğrudan ha, birdən ağlıma gəldi. Bəli, elə bilirdim birdən ki... Birdən zəng çalsaydı? Bu divarda? Bəli, bəli, bu divarda. Bu rəsimlər poliklor motivlər əsasındadır. Bax, bu divarda isə kilim arasıdır, kuklalar barmağa taxılırdı, başlar isə xalçıların arxasında gizlənirdi. Mən əslində bunu ən qədim abidənin, qız qalasının fonundan götürmüşəm. Maraqlıdır. Belə. Bax, bu isə qədim xalq teatrı meydanıdır. Prinsipləri baxımdan antik dramaturgiya məncə xoreografiyaya çox yaxındır. Məncə bu təsadüfi deyil. Bugün hər hansı bir mövzunun şərhində xoreograflar həmin prinsiplərə müraciət eləyirlər. Salam, Melek. Salam. Təəssüf ki, tanış deyilik. Amma çıxışınız çox xoşuma gəldi. Təbrik eləyirəm. Mən sizlə bir məsələ barədə danışmaq istəyirəm. Buyurun, eşidirəm. Dediniz ki, kəbirli niskini teatrdan qovmaq lazımdır. Bəli, düz deməmişəm. Bəs necə olsun axı? Nə necə olsun? Kəbirlinskinin oyunu xoşunuza gəldi? Kəbirlinski mənəm də? Qəribədir, Qrim, siz sizi tanımadım. Adılar. Yoldaşlar, yoldaşlar, mənim işim gücüm var. Nə döyəcləyirsən, mikrofon qoşulmayıb hələ. Narahat olma, indi yazarlar. Bəxtimiz gətirir, bu tez yazır. Bıraqsız, zatsız. Ha, yeri gəlmişsən. Bilirsən, o Kəbirlinskinin oğludur.
Yox iş. Kəbir Linski unikal adamdı. Bu günlərdə məndən bir xahiş edib. Tamam yadımdan çıxıb sənə deyim. Bilirsən, fəxri ad istəyir Kəbir Linski. Ola bilməz. Təsəvvür edirsən də, öz aramızda amma əla kişidir. İndiyə qədər heç kimə pisliyi dəyməyib, heç kimə. Cəvuş, bəlkə yığışıb xudmani, öz aramızda ona yübiley filan eləyək, bir təşəkkürnamə də verərik, hə? Mümkündür, amma bilirsən, iştah diş altındadır. Əvvəlcə ona vazdan zaddan alacaqsan, tərifnamə verəcəksən, sonra gələcək ki, maaşımı da artır, sonra deyəcək mənə baş rol ver. Yox, yox, kəbiriniz qeylə kişi deyil. O istəyir teatrda ona bir balaca yübiley düzəldək, çağırsın qohum əqrəbəsini, hə, nə deyirsən? Elə isə afişə buraxarıq, yazarıq ki, Feyzullah Kəbirlinskinin yubileycisi, Otello'da üçüncü gödətçi Kəbirlinski, Edip'in keşişçisi Kəbirlinski, ikinci skilet Kəbirlinski. İkinci skilet, ay səni. İkinci skiletin oğluna ateşin salamlar. O kimdi? Niye dalaşırlar? Ha, Məciddi. Bilmirəm ya aktyordu ya da rejissor köməkçisi. Həmişə onlara sataşır. Ay, ay, ay yoldaş. Siz nənəm? Hara gedirsiniz? Yubileyə. Hansı yubileyə? Dante'nin yubileyinə. Ay kişi, burada hər gün yubileydi də. Bir gün Davud'un yubileydi. Bir gün də Mamed'in yubileyi olacaq. Bugün yubiley zad yoxdur. Yəqin sabah olacaq. Səhv salmışsan ay yoldaş. Axı burada yazılıb Dante'nin yubileyi. Təntənəli açılış olacaq. Sən nə qərib adamsan, hə? Ay kişi, sən məndən nə istəyirsən? Deyirəm, bugün yubiley zad yoxdur, vəssalam. İş qutarıb hamı gedib evinə. Sən də arvadı uğur qoltuğu, açıq gedib və. Yaxşı, yeri, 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 yeri. Qərib adam da. Nə olub, Əli dayı? Onları başa sal. Deyir, yubileyə gəlmişəm, deyirəm, burada yubiley zad yoxdur. O da başlayıb mənlə mübahisə eləməyə. Bu nədir belə? Əmi, bu yubiley bir ay bundan qabaq olub. Ola bilməz. Axı, burada yazıblar. Bu da tarixi. Bax, bu gündür. Kimsə sizinlə zarafat eləyib. Saçın ucun hürməzlər, neynim aman aman, neynim aman aman, sar gəlin. Səni mənə verməzlər, qoy nənən ölsün, sar gəlin. Aman, sar gəlin. Aman, sar gəlin. Ə